Bismillahirrahmanirrahim. Ve bihi nestaîn innehu hayrun nasirun ve mu'in ve sallallahu ala seyyidina ve nebiyyina ve alihi tahirin. Bismillahirrahmanirrahim. Allahumme inni es'eluke bi rahmetike allati vesa'at kulle şey. Kümeyl duası bildiğimiz kimi Ali aleyhisselamın Kümeyl ibn Ziyad'a təlim elədici bir dənə duadır. Əvvəlindən ilə yəni Allah Taala'nın rəhmətindən, qüvvəsindən, qəzəbindən bu şeylərdən danışır. Sonra günahların bir neçəsinə işarə edir ki, insanın əməllərinə mane olar, bəlanı gətirər ki, gəlib onlara da işarə edəcək. Deməli, birinci, Allahümme inni əsəlükə, yəni Allah səndən istəyirəm, deyilə bir dua eləyirik də. Allah səndən istəyirəm, amma necə, nə formada bir rəhmətik, sən rəhmətindən. Yəni, bu istəyim rəhmət qapındandır, rəhmət babındandır. Allahın qapısı çox daxı, müxtəlif sahələrdir. Məsələn, Allahın əzəmətindən bir şey istəmək olar, Allahın qüdrətindən bir şey istəmək olar, Allahın rəhmətindən bir şey, Allahın lütfindən bir şey, müxtəlif sahələrindən. Elə bil, burada and veririk Allahın rəhmətinə, ya da ki, Allahın rəhmətindən istəyirik. Allahın da rəhməti elə burada rəhməti də izah edir. Və səhət kullə şey. Rəhmət bəhsi geniş bəhsdir. Birdən istəsən, bir dənə Allahın rəhmət bəhsini bəhs eləyəsən, bir 2-3 aylıq bəhs olar. Hələ elə belə yüngül bari istəsən bəhs eləyəsən. Amma burdakı deyir, vəsiət kullə şey, hər bir şey əhatə eləyib, hər bir şey əhatə eləyib. Yəni Allahın rəhməti hər yer. Hələ bəzi rivayətlər deyir, Allahın rəhmətinin 100 dərəcəsi var, biri dünyadadır ha. 99-u dünyada işləmir. O 99 dənəsi bir dənə ilə bir yerdə qiyamətdə gələcək, özün göstərəcək. Bu dünyada nə qədər şeylər görürük, ya biz, hamısı Allahın rəhmətindəndir, lütfindəndir. Nə yeyirik, nə içirik, nə giyirik, danışmağımız, görməyimiz, dərk eləməyimiz, ondan sonra şuurumuz, filanımız, hissiyatımız, bunların hamısı Allahın rəhmətindəndir. Hamısı Allahın rəhmətindəndir. İndi Allahın ədalətinə də bəzisi gedib söhünkənsə, o da görsən bir növ gəlir Allahın rəhmətinə çıxır. Allah Peyğəmbər göndərib, Quran göndərib, bizi hidayət edib, bizi başa salıb. Ondan sonra bizi bu formada yaradıb. Yaxşı, adama Allah, adam şuuru verirdi, figurasını inək figurası eləyirdi. O inək məsələn başa düşmür, o nə formadadır. Vallahi başa düşmür. Başa düşsə çətin olar. İndi siz deməyin, biz özümüzü belə görmüşük, ona görə elə bilirik ki, məsələn, nədir? Belə yaradılış, elə bu cürəsi yaxşıdır. Məsələn, onu elə görmüşük, o pis deyirik, məsələn, yox. Allah ki, deyir, ləqəd xələqnəl insana fi əhsəni təqvim. Bu əhsəni təqvimdən mənzur əksərli deyir ki, zahirindən gedir söhbət. Yəni, xilqətin ən gözəl formasını insana vermişik. İki dənə əqi ilə yeriyir, iki dənə əli ilə, məsələn, bu işləri görür. Müstəvil qamədir də, yəni qaməti də düzdür. İki dənə əyəqin əyəqqabısını tapa bilmirik. Bir dənə 4 dənə əyəqimiz olsaydı, onun nə gündə görərlər, nə günə qalardı. Ha, yaxşı. Ha, o insanın xilqəti özü Allahın rəhmətindəndir ki, insanı neyiniyib? Hələ o şuur yerində, ağıl yerində, dərrakə yerində, ondan sonra məsələn də bəzi məsələlər yerində onlar ayrıdır. Sırf elə bu formada yaranmağına bəzi müfəssirlər deyir ki, ləqəd xələqnəl insana fi əhsəni təqvim elə bu cürə yaranmaqdır. Bu formada yaranmaqdır. Burada da Allahın rəhməti insana şamil olub. Və başqa-başqa məsələlərində də. İnsanın məsələn vücudu, insanın mədəsi, insanın ürəyi, insanın gözü, insanın görməsi, insanın eşitməsi. Ondan sonra nə bilim də, insanın saçı, insanın qaşı, gözü, kipri, bunların hamısı Allahın rəhmətindən insana verilmədi. Bunların hansı görsən, biri o, həmin o məsələn də üzvü itirir məsələn, görməyini itirir, ya eşitməyini itirir. İndi biz şükür Allah hamımız eşidirik, hamımız görürük, onun nə qədər çətinliyi var. Biz onu başa düşmürük də, Allah heç göstərməsin. Bir var özdə, məsələn, əvvəldən birində yoxdur, onda onun üçün o qədər çətin deyir, amma sonradan onu itirir, hə-hə-hə də, görsən, o başa düşür nədir. Bir o şey demişəm, barmağı Allah-u Teala bu cürə yaradıb,
huzurə yaradı. Bunun hamısının özünün funksiyası var da, onun bir buğunu olmayanda görürsən ki, barmağın biri elə bil yoxdur. İndi biz durub bunun hamısını danışsa, o bəhs uzundur. Hələ tək buradan başladı. O Nəsim rəhmətlilərə vücudum şəhərinə girdim, tuli nuru xuda gördüm. Özümə baxdım, tükənməz Allah nuru gördüm. Özümə baxdım, tükənməz Allah nuru gördüm. O başqa yerdə deyil, surəti nəqşində görməyən, hər kim görməyən nəqqaşını, vahibi surət onun gözsüz yaratmış başını. Bir adam üzünə baxa, nəqqaşın, rəssamın görməyə, o üz surəti ona verən onun başının başına göz qoymayıb. Nəslində o qoyub, bu kör eləyib, özü kör eləyib. Özü kör eləyib. Allah insana peyğəmbər verib, imam verib rəhmətindən. Bunları biz məsələn yüngül sayırıq. Elə bilirik ki, məsələn, deyirəm, məsələn, indi peyğəmbərə, imama bir sinif müəllimi qədər də bizim cəmiyyətdə indi ehtiram qalmayıb, yəni bugünkü dünya cəmiyyətində. Məsələn, sinif müəllimi, ibtidai sinif müəllimi, məqamları alidir, ehtiramları yerində. Amma sən elə bilirlər ki, o müəllim qədər də peyğəmbər, daha bilmir ki, o müəllim peyğəmbərin gətirdiyi elmin müəllimidir. Yaxşı? Onları məsələn düşünmür insan. Hacı babanın da səhv eləmirəmsə bir şey, amma o hacı deyirdi orada, deyir, set sədaqətlə hacı, yaruğu bidin olma, öpərsən Haşimi xalından, gələrsən imanı. Gündüzdə nə işarə edir? Haşimi xal şeiriyyatda Əhl-i Beytə işarə edir. Deyir ki, bu varlıq aləminin içərisində sədaqətlə seçir. Hə, özü dost tapa bilərsən. Amma kişi kimi sədaqətlə dost seç. Elə belə elə xoşuva gəldi, hə bu mənim məsələn yaxşı oğlandı, saxladı məsələn mənim maşını götürdü, maşına minzirdi, ya qonşudu məsələn də belə sağ olsun, məsələn də ağacım keçmişdi ora, kəsirdim dedi kəsmə məsələn. Bu deyil, sədaqətlə bir dənə seç, seç sədaqətlə hacı yarığı bidin olma. Yəni onu seçməsən nə olacaqsan? Dinsiz olacaqsan. Onlar ki, deyirlər, Allaha qəbul edirik, yer üzündə ondan başqa heç nə qəbul eləmirik, Peyğəmbər filan besməkən, boş söhbətdir. Allah özü Peyğəmbərə dedi, o mənə sevənlərə denən ki, sənə tabi olsunlar, mən də onları sevim. Siz sədaqətlə acı, yarığı bir din olma, öpərsən Haşimi xalından, gələrsən imana. Sonra Əhl-i Beytinin də dalıcan gedərsən, əlindən öpərsən, sonra imana gələrsən. O ziyarı seçməklə olacaq müsəlman, Əhl-i Beytini seçməklə də olacaq iman əhli. Elə, bunlar hamısı Allahın rəhmətindəndir. Əl-Əl-Əslamda Kümeylə deyir ki, Allahdan istə, belə istə. Nə deyiləndir? Allahım mənim əsəlkə bir rəhmət kəlləti və səhət kullə şey. Allah sənin o rəhmətindən istəyirəm, o rəhmətindən istəyirəm ki, o bütün hər şeyi əhatə edib. Hər bir şeydə Allahın rəhməti mövcuddur. Özdə tərkibində yoxdur, əhatə edib. Bir var, məsələn, su düşüb, bir də 5-6 damcı yağış düşüb üstümə, mən 5-6 damcı su düşüb üstümdə yaş yer var, bir də var, mən dəryanın içərisindəyəm. Hər tərəfdən Allahın rəhməti məni əhatə edib. Allahın inşallah rəhməti bizə həmişə şamil olsun. Və səlamu əleykum və rəhmətullah və bərəkatuh. Salavat zikr edir.